Meydanın Xəzərli kənarına aid olan səsdən yalnız qapçı Kamralayev var. Elnur Abdullayev qapıya dal zərbə və son anda Boyan Pavlovic komandasını qoldan xilas edir. Rauf Əliyev. Rauf Əliyev rəqiblərlə keçməyə çalışır və ona qarşı qayda pozulmamışdı. Fariz Yusufovun fikrincə topu itirir Elnur Abdullayev. Xəzər Lənkəran futbolçuları topu itirirlər. Qarabağ əks hücuma başlayır. Əfran İsmailov sağ cinahlar əlləyir. Qapı qarşı ötürmə. Kamran Ağayev çıxışda yaxşı oynayır və təhlükənin qarşısını kəsir milli komandamızın qapçısı. Elnur Abdullayev topu ona daxil edir. Qapı qarşı ötürmə. Boyan Pavloviçə qarşı qayda pozulmuşdu. Qarabağ 0, Xəzər Lənkəran 0. Rauf Əliyev hücuma qoşulub. Rauf rəqibini keçməyə çalışır və bu epizodda qayda pozuntusu qeydə almadı. Təkrarı bir daha izləyirik. Əfran İsmailovun ötürməsindən sonra Rauf Əliyev hücuma qoşulur və Manuel Skarlatake ilə mübarizədə Namiq Yusufov qapıya dar zərbə və Kamran Ağayev iki cəhdə topu tutmağa çalışdı və daha sonra topu qapı xəttindən meydanı tərk edir. Küncdən zərbə ilə Qarabağ futbolçuları topu oyuna daxil edəcəklər. Təkrarı bir daha izləyirik. Küncdən zərbəni yerinə yetirirlər. Qapı qarşısını ötürmə. Qapıya dar zərbə və bu dəfə də Kamran Ağayev yaxşı oynayır. Uşad bu epizodda topu özündə saxlaya bilmir. Əfran İsmailov hücuma başlayır. Əfran. Vüqar Nadirov. Vüqar topu anti-aqol götürür. Aqol zərbə. Kamran Ağayev yaxşı oynayır. Və daha sonra Kamrana qarşı kobud oyun var idi. Rahid Əmirquliyev. Elnur Allahverdiyev. Ötürməsi dəqiq olmur Elnurun. Wesley Parksın zərbəsi. Və son anda Pavloviç yaxşı oynayır. Top qapı xəttini keçməmişdi. Tamaşaçılar. Winston Parks'ın zərbəsi, Pavloviç yaxşı oynayır və top qapı trenə dəydikdən sonra Serbiyalı qapçı topu Sadiqov, Elvin Məmmədov topu Əfran İsmailov ötürür. Oyundan kənar vəziyyət yoxdur. Kamran Ağayev çıxışda yaxşı oynayır və Sadiqov top Lənkəranlı futbolçulardan meydana tərk edir. Qarabağ komandasının azar kişiləri isə hakimə öz etirazını bildirirlər. Topun Xəzər Lənkəran futbolçusunun əlinə və Winston Parks onların içərisindədir. Vobay qapıya dar zərbə. Top dirəyin yanından meydanı tərk etdi. Vüqar Nadirov. Əfran topu qəbul edir. Əfran İsmailov hücum davam edəcək. Əfran qapıya dar zərbə. Kamran Ağayev yerindədir. Necipi. Qarabağ komandası sürətli əks hücum təşkil edir. Rauf Əliyev. Rauf rəqibini keçməyə çalışır və bu epizodda sarı vərəqə mütləq olacaq. Diego Souza. Qapı qarşısı ötürmə. Qapıya doğru zərbə. Kamran Ağayev yaxşı oynayır. Aqolli. Adamya. Necipi. Oyundan kənar vəziyyət yoxdur. Qapı qarşısı ötürmə. Əfran İsmailov və top qapıdan yan keçir. Əfran İsmailov topu qapıdan keçirə bilərdi ancaq bu dəfə dəqiq oynamır 22 yaşlı futbolçu və Kamran Ağayev daha sonra yüngül zədə almışdı. Boyan Pavloviç qapısında diqqətlidir. Qapı qarşı ötürmə. Winston Parks topa çıda bilmir. Rahid Əmirquliyev topu yerindən Elnur Allahverdiyev ötürür. Qapı qarşı ötürmə. Xəzər Lənkəran hücumu davam edir. Bits. Xristo Kiyako hücumu bir qədər ləngitdi. Və daha sonra qapı qarşısını ötürmə edir. Kiyako ancaq Boyan Pavloviç qapısında. Artıq maçın 89-cu dəqiqəsi gedir. Rauf Əliyev. Qayda pozuldu. Diego Souza meydandan qovulur. Növbəti sarı vərəqə. Və Braziliyalı futbolçu sonradan oyuna daxil olan futbolçu meydandan qovulur. Mirça Rednik. Elnur Abdullayevi. Milli komandamıza üzv olan futbolçunu meydandan çıxardı. Onu Diego Souza ilə əvəzlədi. Və Souza da məhz bu cür oynayır. Medvedev. Və belə ilə əsləmaçılar 26-cı turun mərkəzi qarşılaşması Suraxanı qəsəbə stadionunda qolsuz bərabərliyi üçün aşırır.